Mosul sakinləri üçün həyat bir il əvvəldən, İŞİD yaraqları İraqın şimalındakı bu şəhəri ələ keçirəndən sonra çox çətinləşib. Amma həyat bu ekstremist süni qruplaşmasının müqəddəs Ramazan ayında tətbiq etdiyi qadağalardan sonra daha da ağırlaşib. İŞİD dini alimləri Ramazan ayının ənənəvi ayinlərinin bir çoxunu qanunla kənar elan edib. Bu ayinlər ekstremist qruplaşmanın barışmaz mövqeyinə sịt hesab edilib. İraqın Hamrin news saytının verdiyi məlumata görə bu qadağalar arasında domino və nərd oynamaq da var. Bundan başqa İraqda ənənəvi oyunlardan Mahibs də qadağandır. Bu oyunu iki komanda növbəylərlə oynayırlar. Üzüyü itgislədərək oynayırlar. Rəqib komanda isə üzüyün kimin əlində olmasını tapmağa cəhd eləyir. Sonda oyunçular bir yerdə konfet və sərinləşdirici içkilər əldə eləyirlər. Bütün bu qadağalarla yanaşı, Mosul əhalisi vaxtlarını şən keçirmələri üçün gülləş və qaçış yarışlarında təşkil eləyirlər. Xüsusi qruplaşma qadınların bəzi azadlıqlarının axırına çıxıb, daha Mosul qadınları iftara qədər evlərindən bayıra çıxa bilməzlər. Daha bir qadağa ərzaq mağazaları üçündür. Onlar ancaq iftardan sonra açıq ola bilərlər. Mağazaların bağlanması oyunlara və qadınların azadlığına qadağalar görünür sosial nəzarətin daha bir formasıdır. Amma Mosuldakı Ramazanla bağlı qadağa fərq ramanları İslam ayinlərinin yüksək səviyyədə təftişi ilə silahlı qruplaşma rəhbərləri təbəələrində onlara təlqin etmək istəyirlər ki, bütün bunlar İslamın ilkin formasına qayıdışdır. Ramazan ayinlərindən kənara çıxmaların ilkin nişanəsi elə müqəddəs ayin ilk həftəsindəcə göründü. İşi də elan etdi ki, Onun nəzarətində olan ərazilər müqəddəs ayə iyunun 19-da başlayacaq. Başqa sünnələr ilk Ramazan ayinə iyunun 18-də başlayıblar. Mosuldakı Ramazan fərmanlarından biri də müqəddəs ayda qılınan namazların üslubunun dəyişilməsidir. Təravih namazı müsəlmanlar üçün vacib sayılmır, onu günün sonunda salat al-işadan sonra edirlər. Bu da vacib olmasa da bir çox sünnələr üçün təmiz vicdanlığın təcəssümü olaraq bəzi sünni alimlər tərəfindən Bu cümlədən Səudi Ərəbistan alimləri tərəfindən tövsiyə olunur. İşid tərəvih duasını bidəh elan edib. Bu islami termin innovasiya və yenilik kimi başa düşülür. London Kral Kollecinin İslam üzrə eksperti Karol Kersten bildirir ki, tərəvihin qadağan olması bu qruplaşmanın necə dar düşüncəyə malik olmasının göstəricisidir. Azad İraq Radiosu xəbər verir ki, 8 şeyxdən ibarət qrup iyunun 21-də hamının gözü qarşısında cəzalandırılıb. Karol Kerstenin fikrincə, işidin son addımı Mosulda müsəlmanları narazı salacaq və bu qadağa başqa sünni alimlər tərəfindən güclü etiraza səbəb olacaq.